Değerli dostlar, güzel soydaşlar, aziz vatandaşlar, güzel kardeşler. Salam ve her vaxtınız xeyir olsun. Yine de haftanın birinci günü Azerbaycan Sesi Radyosu ailesiyle evlerinizin qonağıyıq ve umarım ki bu iki saatin içinde hoş saatler ve hoş anları size yarada bilək. Değerli dostlar, sevinirik ki radyomuzla temas hasıl eləyəsiniz ve bizle fikir yoldaşı olasınız ve eləyə bilmiş olaq ki sizin qulluğunuzda olar. Radyomuzun telefonu 2236-4080'dır ve dostlar ki istəyirlər ki bizle fikir yoldaşı olsunlar, eləyə bilərlər bu telefonla əlaqə saxlasınlar veya Skype veya site vasitəsilə bizə mesaj ve meldin yazsınlar ve öz fikirlerini bizle paylaşsınlar. Dostlar, bugünleri programımızı İran adlanan məxrubənin vizaret ittilatına göre aparacağız ki, adı gələndə her bir şəxs ki içeride siyasi fəaliyyət edib, her bir şəxs ki içeride İran adlanan ölkə ilə müxalifət edib, xüsusilə Güney Azərbaycan milli faalları azdan çoxdan bu insansızlıq orqanı ilə, bu vəhşi bir orqanla tanışdılar. Bildiyiniz kimi Güney Azərbaycanımızda bir gözəl bir oyanış və istiqlal və Türk köklü bir proses gedir və bu proseslə də hər zaman həm Fars cəbhəsi və həm İranda adlanan ölkənin iqtidar cəbhəsi hər zaman savaş aparıb və bu prosesi və Azərbaycan millətinin oyanış hərəkətinin hər zaman baskıya məruz qoyublar və hər zaman çalışıblar ki, aradan götürsünlər və bu məsələni pozsunlar. Bu məsələni pozmaya xatirdə heç zaman yumuşaqlıqla qabağa gəlməyiblər. Həmişə çalışıblar ki, bassınlar, kəssinlər və bu basıb kəsmədə və baskıda ən yuxarı və yüksək rolü oynayan İran adlanan məxrubənin təhlükəsizlik polisi vizarət-i ittilatdır. Vizarət-i ittilat nədir? Necə yaranıb? Hardan yaranıb? İnancı nədir? İdeolojisi nədir? Nə fikirləşir? Necə düşünür? Kimlərlə mübarizə aparır? Nə qədər personeli var? Hardan bunun büdcəsi təmin olunur? Hardan bu maliyyələşdirilir? Bugünləri bu məsələ istəyib biraz açıqlama verək və gözəl dinləyicilərimizlə bu fikirləri paylaşaq. Demokratik ölkələrdə milli təhlükəsizlik qorumaq üçün müxtəlif dövlət orqanları vardır. O cümlədən bütün dünyada təhlükəsizlik polisi vardır. O cümlədən misal gətirmək olar ki, Amerikada CIA və ya İngiltərədə intelligence servis ki, bəlkə də mümkündür bunlar xarici ölkələrin xarici siyasətlərində və ya iç işlərində də xalitləsinlər, amma öz məmləkətlərində tamamilən qanunun dörd çərçivəsində hərəkət edirlər ki, nəhayətdə bunlar milli təhlükəsizlik polisi adlanırlar. Amma qeyri-demokratik ölkələrdə bu orqanlar zahirdə milli təhlükəsizlik qorumaq üçün və əslində hakimiyyəti qorumaq üçün və onun müxaliflərin və opozisiyonu aradan qaldırmaq üçün işləyirlər. Və bu yolda da hakimiyyəti və diktator rəhbərliyi qorumaqdan ötəri əllərindən gəldiyi heç bir işi əsir gəlmirlər. Qeyri-demokratik ölkələrdə bu orqanların əməllərinin üstündə heç bir nizarət və nazir yoxdur. Təkcə bir sıra seçilmiş adamlar bu orqanlara nizarət edə bilir. Örnəyi, misal üçün, Şah Zamani Sabah adlanan bir hamı sazmanı əmniyyəti keşfəri idi ki və bu rejimində, molla rejimində də ittilat adlanan aynıdır və hər zaman siyasi müxaliflərlə və siyasi mübarizləri kəsib, biçib və aradan götürüblər. Bu orqanların keçmişinə baxanda, tarixdə də biraz araşdıranda Milli Təhlükəsizlik Polisi dünya üzərində siyasi dövlətlər quruluşuna başlayanda onları qorumaqdan dolayı gizli polislər də siyasi dövlətləri quruluşu ilə başlayıblar işləməyə. Misal üçün
Yunanistan'ın en keçmiş tarixini araştıranlar, bir sıra adamlar var idi ki, bir dəstə düzenli ki, bilgi veren dəstəsi adlanılıb ki, hökuməti qorumaqdan sarı düzəlib ki, bunlar casusları işkəncə edib, qətlə yetirib və onların mal və dövlətlərin zəbt ediblər. Və yaxud bir sıra Yunanistan'ın tarixində yazılır ki, bərdələrin ayağa kalkmaması için, onları kontrol etmesi için bir sıra gruplar yaranıb ki, milli emniyeti hifzeləmək için ve onları baskıya məruz koymak için bunların vəzifesi buymuş ki, onları kontrol etsinler. Ama hem keçmişte, hem de indiki əsirde gizli polisin bir dəhşətli sifəti olub bütün memleketlerde. Yani her memleketlerde ki, gizli polis adı gelende ondan bir qorxucu ve bir təhlükəli bir sifət bir təsəvvür olunub deyim. Misal üçün 1948-ci ildə bir ingilis yazarı gələcəkdən bir roman yazır, yəni gələcəyə yarayacaq bir roman yazır və Milli Təhlükəsizlik Polisinin gələcəkdə etdiyi işləri qələmə çəkir. Ola bilsin ki, o zaman da bu təxəyyülat imiş və öz fikirlərin yazıbdır. Vəli, bunlar bir, çox bir fakt, bir örnək ki, çoxlu məmləkətlərdə, çoxlu diktator məmləkətlərdə əncam tapılır və əmələ gəlir. İran adından ölkənin içində də Cumhur-i İslami lənətə gəlmiş rejimi quruluşundan sonra İran məxrubəsində iki orqan, Sipahi Pasdaran və Dastani İnqilab siyasi müxaliflərlə mübarizəyə xatir təşkil tapıb. Amma bu iki orqanın paralel hərəkət etməməyinə görə, çox yaxşı əməl edə bilməməsinə görə bunlar siyasi mübarizlərlə inqilabın əvvəlində müvəffəq olmurlar ki, qəşəng gözəlcəsinə bunları baskıya əruz qoyalar və bunların başından atılırlar. Ona görə də Mir Hüseyn Musəvinin hökumətinin zamanında Vizarət İttilaat layihəsi İran Milli Məclisinə təqdim olunur. Amma bu layihənin təqdimi İran adından ölkənin məclisində çoxlu mübahisələrə bahis olur. Bir tərəfdən yeni rejim bir güclü gizli polis ehtiyacı vardı ki, bu rejimin varlığı korumaya için eləyə bilər ki, bu rejimin istəklərin qabağa yürüdə. Bir tərəfdən də qorxur ki, yaxşı bir nizarət bu orqanın başının üstündə olmaya və qəşəng bir nəticə əldə edə bilməyə. Ki, sonda İran adından diktator rejimi Haşimi Rəfsəncanının təvəssütü ilə İttilaat Vəzirinin molla olmaq şərti ilə Milli Şura Məclisinin nəhayətdə təsribindən keçirir. Niyə gələk molla ola vəzir İttilaat? Çünki əvvələn İttilaat Vəziri molla olmaqla bir molla çətin bir qeyri-mollaya xiyanət edər və ayrı bir siyasi müxaliflərlə işbirliyinə girib və bu rejimin əleyhinə fəaliyyət göstərir. İkincisi də vəzir İttilaat da sair vəzirlər kimi Milli Məclisin tərəfindən seçilir və Milli Məclis də deputatları, orada çalışan deputatlar Şurayi Nigahban adlanan tərəfindən ki, vilayət-i fəqihin sırf seçdiyi adamların orada əyləşdirir, onun tərəfindən seçilir. Pəs Milli Məclis kimi rəybəsi dərvağa həmin rəhbər və ya vilayət-i fəqihin adamlarıdır ki, orada seçilir. Amma Vizarət-i İttilaatın inancı və ideolojisi siyasi İslam ideolojisi üstündə qurulubdur. Beləliklə, 18 Ağust 1984-cü ildə İran Vizarət-i İttilaatı təşkil tapır və Molla Rey Şəhri onun başqanı seçilir. Və əvvəl bir gündən bütün media və televizyon ki, rejimin kontrolunun altında idi, çalışırdı ki, bu gizli təhlükəsizlik polisinə bir müqəddəs və ilahi bir sima qail olmaqla bu vizarətin işçilərin İmamzamanın gizli əsgərləri adlandırmaqla bu insanlıqdan yanaşı olan, bunlar ki, heç bir insan haqqını tanımayıblar, bunlara bir müqəddəs bir atmosfer yaratsınlar və bunları cəmaatın gözündə bir müqəddəs bir ilahi adam kimi göstərsinlər. İran rejimi
her zaman çalışırdı ki bu iddianı yürüsün ki her zaman İran'da 20 milyon cemaat ki hamun bizim dile gelen yok ama Cüneyd'e deyilen millete hemşe dersehne adıyla bu rejimin işbirliğinde bunlar rejimle işbirliğindediler ve eğer birisi bu rejimle muhalif ola onları özleri emel edip ve özleri şahsi ittifaklara tahvil verecekler. Ve bu meseleyle örneği her zaman İnqilab Mahkemesinde hakim olan Molla Cilanlı örneğe getirirler ki, İnqilabın menafeinden himayet eləməyə xatir öz oğluna edam hükmü verirdi. Veya bir ananı ki, yazıları gazetlerdə çıxdı ki, bir ana o qədər Cumhur-i İslamının təsiratının altında qalmışdır ki, öz oğlunu vizaret ettilata fəqət və fəqət tənbih olmaya xatir təhvil verir, amma ki, təəssüflər ki, bunlar onun oğluna rəhm etməyiblər və onun oğlunu öldürürlər və ana cunun tapır və dəli kimi xiyabanlara düşür ki, mən öz oğlumu öz əlimdən ölümə yolladım. Təəssüflər, vizaret ettilat elmi bir kökdən təşkil tapıbdır. Təkcə Xumeyninin bir fitvası ki, inancın elmə üstünlüğü vardı və bu sözün əsasında bütün o insanlar ki, kör-kör İran adlanan İslami rejiminə inanırlar, burada işə götürürlər. Hətta Xumeyninin fitvasının əsasında o insanlar ki, bir cür sadist xəstəliginə düşardılar, bu vizaretxanada yüksək postlara qoyulublar ki, hətta sonunda ən alçaq bir insani xasiyyətlərdən olan şikəncələri də əsir gəlməsinlər, hətta nəhayətdə təcavüzü də əsir gəlmirlər və İran adından ölkənin içində siyasi mənzura, zindanda olanlara hətta təcavüzdan da bunlar əsir gəlmirlər. Hər halda, hər zamanki bir müxalif tutuqlanır, ittilaat həm şikayət eləyən olur, həm müstəntiq və şikəncə edən rolunu oynayır. Və müttəhəmi şikənciyə etməyə başlayır və qəzai və dini qəzai nöqtə-i nəzər sistemində də hər zamanki şaki və şahid və etiraf açıqlanması vardır, cinayət sabitdir. Sabit olur və hökm verilə bilər və çox zamanlarda çoxlu məhkumlar və siyasilər ya qısa müddətli bir 15 dəqiqəli məhkəmələrdə mühakimə olunurlar və uzun müddətli həbslər və ya ölüm hökmləri alırlar və yaxud əslən məhkəməyə getmirlər və çoxlu zamanlar qiyabi hökmlə bunların hökmləri sadir olunub və bunların başından atılırlar ki, örnəyi İran adlanan məxrubənin ittilatı minlərcə insanın ölümündə böyük bir mərkəzi bir rolu olubdur və heç zaman heç bir işdən siyasi müxaliflərin başından atılmaqdan əsir gəlməyiblər. İran adlanan məxrubənin qanunun 26-cı maddəsində açıqcasına deyilir ki, siyasi təşkilatlar bu məxribənin, istiqlalın, azadlığın, milli birliğin və dini qanunların rədd etməməlidirlər. Halbuki, bu günlərimə qeyri-fars millətlərin çoxsunun istəyi, istiqlal və yaxud siyasi qüdrətin mərkəzdə toplanmamasıdır və bu özü İran rejiminin qanununa ziddir. Çün İran Molla rejiminin qanununda qudret Molla Şiə rejiminin mərkəzində olmalıdır. Siyasi İslam ideolojisindəki rejimin adamları onun tərəfdarıdır. Türkün, Bəlutsun, Kürdün, Ərəbin, Türkəmənin və ya sayrı qeyri-fars millətlərin bölgülməsi və gündəmə çıxması günah sayılır və milli birliği poza bilən sayılır və ona görədir ki, bütün qondarma bir hökmlərlə təcritələ, pan-türkis və yaxud soxları olar ki, milli faadlar və içərdə belənsi bir olaylarla üzləşiblər, çox yaxşı bilirlər ki, necə qondarma hökmlər gəlir və necə saxta hökmlər verilir. Bu amillər bahis olur ki, siyasi qeyri-fars təşkilatçılar ittilatın qara listəsinə yerləşsinlər və birinci dərədədə qərar tapsınlar və gərək yüksək səviyyədə tapdalansınlar və bir-birinə yüksək səviyyədə tapdalansınlar və aradan götürülsünlər. İş o yerə gəlib çatıb ki, hətta
Bir türkü ad, bir tükana seçmək, hətta bir uşağın adını türkü qoymaq, hətta Azərbaycan türkü musiqisinin kilasları icad eləmək də bunlar milli təhlükəsizlik polisi tərəfindən qarşılanırlar və əmniyyəti milli adı ilə hökm verilib bunlara ki, siz əmniyyətin millini xətərə salırsınız və hətta bunlardan da ehsası xətər edirlər və bunu da özlərinə çəkə bilmirlər və dözə bilmirlər. Və elə budur ki, çoxlu Azərbaycan milli faalları, Səttar Səlimi kimi, Məmməd Rza Səbuğu kimi, Fərhad Mohseni kimi, Məcid Xudayi kimi, Əfşin Ərfan Xosruşahi kimi ittihad tərəfindən tutuqlanıb, işkəncə olunub, və qətlə yetirirlər və cənazələri Elgölü'nə atılır və beləliklə göstərirlər ki, məsələn, bunlar Elgölü'də üzəndə şey olublar, halbuki bunu dünya bilir, aləm bilir ki, İran rejimi yüzlərlə insanı sadəcə terror adı ilə, saxta təsadüf adı ilə və ya saxta səhnələr adı ilə öldürüb və başından atırırlar. Hal-hazırda Vəli Fəqihdən və bir neçə nəfərdən sonra İttilatın budcəsi nə qədərdir, zindan və nə qədər zindanı var, nə qədər adamı var, nə qədər işçisi var, bu budcə harada maliyyələşir, heç bir kəsin xəbəri yoxdur. İran İttilatı şayət keyfiyyətdə sair milli təhlükəsizlik polislər, məmləkətlərin milli təhlükəsizlik polislərindən dalı qala, amma vaqiyyətdə ən bir rəhimsiz və qəsavətli polislərdən biridir. Amma buna baxmayaraq, bizim Güney Azərbaycan milli hərəkətimiz hər zaman bütün çətinliklərə üstün gəlib, bütün çətinlikləri dözüb deyib, mübarizəsinin yolunla minlərcə igidləri qurban verib deyib, hər zaman diz üstündə yaşamaqdan ayaq üstündə ölümü tərcih verib deyib. Biz heç zaman bir addımda yolumuzdan dönməyəcəyik və geri oturmayacaq. Yaşasın Azərbaycan, yaşasın qurtuluş yolu. Sağ olun, sağ yaşayın.